Ətraf mühitin qorunmasında sənaye və məişət tullantılarının idarə olunması nə dərəcədə əhəmiyyətlidir? Sənaye qazlarının havaya atılmasının bilavasitə insana təsirinin canlı nümunəsini görürük. Sadəcə hər hansı bir həşəratı öldürmək üçün istifadə olunan pestisid yerə düşərək, torpağa düşərək ətraf mühiti çirkləndirir, suyu çirkləndirir. Təbii ki, gəlir dalınca qaçan biznesmen, böyük sənaye müəssisəsinin sahibləri sağlamlıq haqqında düşünmürlər. Cəmiyyət sağlamlıqla inkişaf edə bilər. Çünki xəstə olanda hansı düşüncə olar? Təbiətə münasibət insan özünü də mənəvi cəhətdən sağlamlaşdırır.